Marneoli de yeni standartlarla ve yeni uduş şansları ile müasir Loto Bingo 1 açıldı. Burada sizi rahat mühit ve təcrübəli mütəxəssislər tərəfindən xidmət gözləyir. Bütün oyunlarda çay ve qəhvə pulsuzdur. Satılmış bütün biletlerde jackpot ve bir çox pullu oyunlar. Ünvan Marneoli, Rustaveli küçəsi 47. Kilogramı rusmani, 12 şakucu, 1 patara meure didi, tabaş edici pitkiş, pateliden, 4 nazres kari, 5 Şen sıhtın, kuylazı yaklus. Bau marketi, çüntan ertet, remonti, martiniye. Manushi gaisna tamamedrove loto bingo 1. Ახალი სტანდარტებით და ახალი მოგების შანსებით. Ადგილი სადაც გელოდებათ მყუდრო გარემო და მოგემსახურებიან გამოცდილი სპეციალისტები. Ყველა მოთამაშეზე ჩაი და ყავა უფასოა. ასევე ჯეკპოტი ყველა გაყიდულ ბილეთზე და უამრავი სხვა ფულადი გათამაშება. Მისამართი მარნეული რუსთაველის ქუჩა ნომერი 57. Gatboba da çeli çıklı sistema Boşisagan. Garantiya 3 çeli. Ganvadeba 0%. Kompaniya Kebuli Klimati. Dagui kavşirdit. 24 04 04. Şeyzine Boşis çurçeli sarıçkı mankana 40% yani pazdaklebit. Tüyşi 30 larat. Da hisargeble ganvadebis 18 tüyani pirobit. Elit elektronikşi. Boşi. Şekmeliya çoğrebistüs. Холод Элит Электроникши. Საუკეთესო ფასები Bosch-ის ტექნიკაზე. შეიძინე ჩასაშენებელი კომპლექტი 8 ლარამდე ფასდაკლებით. ხოლო გასქური შეძენის შემთხვევაში აირჩიე საჩუქარი. Bosch-ი შექმნილია ცხოვრებისთვის. Bosch-ის მაცივრების საუკეთესო არჩევანი Элит Электроникში. შეიძინეთ 12-იანი განვადებით თვეში 85 ლარიდან. Bosch-ი შექმნილია ცხოვრებისთვის. Საიმედო და უსაფრთხო გაზის გამათბობლები Элит Электроникში. Şeyzinet 389 ლარიდან და აისარგებლეთ 12-იანი უპროცენტო განვადებით. Şeyzinet Samsung-ის ტელევიზორები Elite Electronics-ში და მიიღეთ 500 ლარამდე სასაჩუქრე ვაუჩერი ან Samsung-ის მობილური საჩუქრად. Marneoli Municipalitetinin meriyasında struktur dəyişikliklər həyata keçirildi. Analiz və İctimaiyyətlə Əlaqələr və PR xidməti inzibati şöbənin tabeliyinə keçdi. Dəyişikliklər eləcə də nəzarətçi xidmətində də baş tutdu. Belə ki, nəzarətçi xidmətinə maliyyə şöbəsi artırıldı. Meriyanın nümayəndələri isə inzibati xidmətin koordinasiya şöbəsinin tabeliyinə keçdi. Dünən bələdiyyə iclasında struktur dəyişikliklər təsdiq olundu. Xatırladım ki, icra hakimiyyətinin 9 xidməti var idi. Bundan sonra analiz və ictimaiyyətlə əlaqələr və PR şöbəsi inzibati xidmətin tabeliyinə keçdi. Nəzarətçi xidmətinə maliyyə şöbəsi keçdi. Bundan başqa nəzarətçi xidmətinə maliyyə şöbəsi artırıldı. Bu şöbələrdə çalışan meriya əməkdaşları isə inzibati xidmətin koordinasiya bölməsinin tabeliyinə keçirildi. Marneulis Municipalitetis Sakrebulos Reglamentis miate mukhlis tanakhmat sxdomebis pirdapiri translatsia shesadzlebelia kholod sak Marneoli Bələdiyyəsinin iclaslarının gedişatı zamanı birbaşa translasiya qadağan olunur. Bu haqda Marneolinin Bələdiyyə Aparatının rəhbəri 6-cı çağırış Bələdiyyə iclasında açıqladı. Dino Beridze'nin qeyd etdiyinə görə bu məsələ yerli özündar etmə kodeksi ilə Marneoli Bələdiyyəsinin reqlamenti ilə icra olunur. Bu qanun 2014-cü ilin iyulun 14-də qüvvəyə minmişdir.
Bu reglament 2014-cü ildən qüvvədədir və bələdiyyə tərəfindən yeni reglament təsdiq olana dək qüvvədə qalacaq. Bələdiyyə icrası başlayar, başlanmaz, mən bu reglamenti orada qeyd etdim. Orada hər hansı bir qadağadan söz getmədi. Yalnız internet vasitəsilə birbaşa efrin yayınlanmasının bələdiyyənin qərarında danslı olduğunu bildirdim. Bələdiyyə reglamentinin 10-cu maddəsində bildirilir ki, bələdiyyə iclaslarının birbaşa translasiyası bələdiyyənin qərarı ilə həyata keçirilə bilər. Marneolin Göy Hospital doğum evində və ambulator tip mərkəzində tip sferasının nümayəndələri ilə görüş keçirildi. Mövzu cinsiyyət seçiminin prevensiyası üçün tip ictimaiyyətinin müdaxiləsi idi. Görüş Qayrı Fondunun qlobal proqramı çərçivəsində Avropa İttifaqının dəstəyi ilə həyata keçirildi. Görüşün məqsədi cinsiyyət seçiminin qarşısını alma məsələlərində görüş iştirakçılarını maarifləndirmək idi. Görüş çərçivəsində beynəlxalq konvensiya və milli qanunvericilik nəzərdən keçirildi. Bugünkü görüşümüz Marneoldə tip sferasının nümayəndələri ilə baş tutdu. Mövzu cinsiyyət seçiminin prevensiyası üçün tip ictimaiyyətinin müdaxiləsi idi. Xatırladım ki, selektiv abortlar sağlamlıq üçün olduqca ziyanlıdır. Əhali üçün də yaxşıdır. Yəni, oğlan uşaqları ilə qız uşaqları arasında fərq qoymamaq lazımdır. Bu, belə fərq qoyma nəticəsində oğlan uşaqların sayı qızlardan daha çox olur. Bu da əhali arasında oğlanların sayının artıq olmasına gətirib çıxarır. Belə tədbirlərin çox keçirilməsi daha yaxşı olar. Gələcəkdə də ümid edirik ki, yenə bu tədbirləri keçirilər. Bunların bizim üçün də xeyri çox, həkimlərə də, əhaliyə də. Çünki belə yerlər var ki, oğlan uşaqlara üstünlük verirlər. İstər-istəməz hamiləliyi pozurlar, bunun sayı artmasın. Dünya səviyyəsində buralarda da yenə bu cür sayı fikirlərsinlər. Yəni planlaşdırılmış ailə olması daha yaxşıdır. Cinsiyyət seçimi qlobal proqram Qayrı Fondu tərəfindən həyata keçirilir. Layihənin məqsədi gender bərabərliyi və uşaqlar arasında cinsiyyət seçiminin aradan qaldırılmasıdır. Statistikalara nəzərən təəssüflər olsun ki, Gürcüstanda uşaqlar arasında cinsiyyət seçimləri tez-tez hallarda baş verir və bununla da oğlan uşaqlarına daha çox üstünlük verdiklərinə görə qız uşaqlarının sayı azalmağa doğru gedir. Marneoli Bələdiyyəsinin Mədəniyyət Mərkəzində Səyahətçi rəsmi sənədli filmi nümayiş olundu. Din xadimləri ilə bərabər film nümayişinə yerli sakinlər də qatılmışdı. 2017-ci il Gürcüstan vətəndaşları üçün xüsusi ildir, çünki biz il ərzində 3 ən böyük günü qeyd edirik. İveria Fondu 2-ci İlyanın duası ilə Gürcüstan miqyası ilə 2 dini rəsmin səyahətini həyata keçirir. Bu dini səyahət çərçivəsində vətəndaşlarla informasiya xəstəli və maarifləndirici görüşlər keçiririk. Layihəni Gürcüstan dövləti və Gürcüstan kilsəsi həyata keçirir. Açqori və İveriyanın dini rəsimləri Müqəddəs David Ağmaşinibeli adına kilsə məbədinə gətirilib. Rəsimlərin səyahəti Gürcüstan miqyası ilə 2-ci İlyanın duası ilə cari ilin mayın 17-sindən başlayıb və 2018-ci ilin oktyabrın 14-də Svetskovelidə sona çatacaq.